Salamlar. Bugünkü mövzumuz müəlləcici tapşırıqlar olacaq. Səhifə 35-də birinci bölmənin sonunda olan tapşırıqlardır. E, elə bir birinci bölmənin bütün mövzusu izahlarını tapa bilərsiniz, kanalda mövcuddur. Həmçinin i butonuna qoyacam. 8-ci sinif fizika dərsləri playlisti. Ordan da girib sizənsiz baxa bilərsiniz. E, deməli, 1-ci sualdan başlamaq ilə e, amma videoya keçməzdən öncə aşağıdan videonu bəyənib abunə olub ə şərh yazaraq və paylaşaraq mənə dəstək eləməyi unutmayın. 1000 abunə yolunda ə, çox az abunə sayımız qalıb artıq. Təxminən hal-hazırda 870 abunəyə 130 abunə qalıbdı. 1000 abunəyə xüsusi bir video istəyirsinizsə, onu şərhlər bölməsində bildirə bilərsiniz. Uzatmadan videomuza keçək. Birinci sual deyək ki, seminarı udmaqdan çox daha çox şahlandırarsam Onun daxili enerjisi və temperatur necə dəyişər? E, enerji odan zaman o daxili enerjisi artır, temperaturu da artır. Lakin bu daha çox şüalandırır. Amma, yəni e, ona görə e, ona görə oldu elə bir şüalandırdığı üçün, şüalandıranda isə ətrafa şüa yaydığı üçün, e, şüalandıranda onun elə bir enerjisi azalır daxili nə istə azaldı? Temp daxili enerji ilə temperatur düzmü təsiri başla olduğundan onun deməli temperatur da azalmış olur. Yəni əslində enerjini udanda artır, lakin şüalandırdıq, daha çox şüalandırırsa bu zaman deməli azalır. Azaldığı üçün e deməli onun daxili nə istə azalır, temperatur da azalır. Cavab B variantı oldu. İkinci də temperaturları 20 dərəcə, yəni birincisi 65 dərəcə, ikincisi olan ikincisi arasında istilik mübarizəsi nəticəsində bu cisimlərin daxili enerjiləri necə dəyişər? E, Bunları belə desə, yəni ortaq məxləci gəlmək üçün, məsəl üçün bunlarda 40 e, desən, yox 40 yox. 45 elə təxminən 40 desək, məsəl üçün e, 40-a gəlməzdilər. Təxmini hesablayırıq, çünki tam desin ortaq məxləcə gəlmirlər. Hmm, deməli 65 1 15 yox. Bir dəqiqə. 25 dənə 25 dərəcə vermə, verməlidir. Bu isə 25 dərəcə almalıdır. Hə, yəni 45 dərəcə ən ortaqdır. 20, 20 dərəcədə olan cisim 20 dərəcə istilik aldı layəndə o 45 dərəcə. Bu da 25 dərəcə verməlidir dərsi 20 dərəcə yox tam ortaxtadır. Amma yəni 65 azalmalıdır, 20 dərəcə ona çox almalıdır ki, bunlar ortaq mərkəzə gələ bilsinlər. Bu zaman e, cisim bilirik ki, e, cisim istilik miqdarı alanda, yəni istilik miqdarı temperatur artdıqca onun daxili enerjisi artır. Amma e, istilik yəni soyuduqda, yəni istilik verdikdə isə onun daxili enerjisi azalır. Deməli birinci cismin daxilənərs artar çünki əlavə dərəcə qəbul etməlidir, amma ikinci cismin daxilənərs azalar çünki enerjiyi itirməlidir. Cavab birinci artar, ikinci azalar A variantı oldu. Verilən cümlələr doğru düzsə Mərtəzədə D, yanlışdırsa Y-yə yazın. Sudakı molekullar buzdakı molekullarla da eynidir. E, Sadəcə həddən eynidir, yalnız düzülüş cəhətdən fərqlidir. Suda e, sərbəz şəkildə demək olar ki, hərəkət edirlər, amma ə buzda nizam düzülüşüəm malistirlər amma yəqin ki sayılırıq deyilsə hə doğrudur. Atomlar molekullardan təşkil olunmuşdur. Xeyr, molekullar atomlardan təşkil olunmuşdur. Yanlışdır. Yağ və kəsik su səthində yayılmaqla ehtiyari sahənin əhatə edə bilər. Ehtiyari sahəndi mi? Sadəcə üz üstəsini əhatə eləyə bilər çünki sıxlığı daha azdır suyə nisbətən su da qarşı bilinmir. Maddə adi gözlə zəif görünən zərədiciklərdən təşkil olunmuşdur. Zəif görünən əslində görünmür maddənin tərkibi onca yanlışdır. Qazı qızdırdıqda həcmi genişlənir, çünki hər bir molekulun həcmi artır. Həcmin genişlənməsi o molekulun həcminin artması ilə izah oluna bilər, amma əsas onun molekullar arası məsafəsidir, amma Yəni, bəd düz saymaq olar. Yox, yanlış sayılır, çünki o molekulunun sahəsi artmır. Bəzi cismi qızdırdıqda həcmi kiçilir. Bəzi cismi e, cisimlər istəncə genişlənməsi e, qaydası var. Deyə xeyr, kiçilmir. Su buxarının molekulları suyun molekullarından fərqlənir. E, su buxarının molekulları suyun buxarına xeyr, fərqlənmir, çünki su buxarı ilə E, suyun buxarlamasına əmələ gəldiyi üçün suyun molekullarından fərqlənmir, Yanlıştır. Maye soydukta həzmi kiçilir. Soydukta soyduqda kitilir. Çünkü e, Çünki o molekullar e, arasındakı boş, boşluqlar kitilir, bu doğrudur. Maye soyduqda yavaş yavaş bu halına gəlir və bunu e, bu zamanın həzmi kiçilir. Doğrudur bu. Cismi qızdırdıqda e, onun molekulların orta kinetik enerjisi artır. E, orta kinetik neyse artdığı üçün. ə e, onun daxili enerjisi artır, həmçinin temperaturu artır. 2 litrlik qabla e, qapalı qabda olan qazla 5 litrlik qabı doldurmaq olar. E, bu doğrudur. Topu yuxarı atdıqda onun potensial və daxili enerjisi artır, kinetik enerjisi azalır. Atanda, yuxarı atanda yuxarı getdiyi müddətdə potensial artır, aşağı düşəndə isə kinetik artır. Tam yerə dəyəndə isə hər ikisi sıfıra bərabər olur. Yuxarı atdıqda potensial artır, bu düzdür. E, topun e, topu evin 8-ci mərtəbəsindən eyvanından aşağı atdıqda onun potensial və daxili neysi artır, kinetik neysi azalır. Xeyra aşağı düşəndə e, kinetik neysi artır. Ona görə bu yanlışdır. Aha, keçək 4-cü suala. Venn diaqramında uyğun rəqəmləri qeyd edin. İstilik vermənin növüdür. E, sonra o toxunan cisimlə molekullarının tok, e, molekullarının toquşması və enerji mübadiləsi ilə həyata keçir. İkinci sifermənin növüdür. O e, ixtiyar cismin ətrafına ətrafında yaranaraq həm mühitdə, həm də vakumda yarəlir. E, Sifirmənin növüdür. O çox qızmış cismin şüalanması, şüalanması şoalan və İsti vermə. Deməli, burada birinci, birinci nəyə aid edirik? İstilik vermənin növüdür o toxuna cisimlə molekullarının toqquşması və e, enerji mübadiləsi ilə həyata keçir. Bu istilik keçilmədir. E, i̇kinci vakumda yayılır deyə şüalanma. Üçüncü istilik vermənin növüdür o çox qızmış cismin şüalanması, şüanın yayılması və az qızmış tərəfindən e, və onun az qızmış cisim tərəfindən udulması ilə E, ə hə həyata keçir. Bu şahlan mod istilik fermanın növüdür. O, bir cismin hissələrinin, molekullarının və enerji mübadiləsi ilə həyata keçir. Və e, bu istilik keçilmədir. 5-ci cismin daxili enerjisinin dəyişməsinə səbəb olur. Bu istə hər kəsə aiddir. Şəkil 5-ci sual. Şəkildə qış aylarında havanın orta temperaturu -5 dərəcə, yay aylarında İsə müsbət 28 dərəcə olur. Bu temperaturla Kelvinini ifadə edin. Biz bilirik ki, Kelvin düsturu nədir? Kelvin = 273 + Celsius ilə 273. E, burada bizə Celsini verilib. İndi bunu yazmağa hal-hazırda şərait yoxdur deyə yaza bilmirəm. Deməli, Celsini -5 verib, 273-dən 5-i çıxanda eləyir 268. E, digər isə 273 + 28 eləyir eee 301 eləməliydi səhv eləmirəmsə. Hə, 301. Cavab C variantı oldu. Yəni qışda 268 Kelvin və yayda isə 301 Kelvin olacaq. Aha. 6-cı sual. 6-cı sual. Samir və Arzu mübahisə edidilər. Qazlı su olan bu butulkanı kim daha tez soyudur? Samir butulkanı qarın içərinə yerləşdirmək istəyir, Arasu isə xırdalanmış buz parçalarını. Necə düşünürsünüz? Bu mübahisənin qalibi kim ola bilər? Cavabınızı əsaslandırın. Eee, bəydim, buz parçalarını içərisinə yerləşdirən. Elə bir əvvəlcə qarın içərisinə yerləşdirəndə, e, bu zaman e, qarın soyuqluğu, yəni suya keçəcəkdir. Bir də buz var. Buz parçaları ə qar çox sıx yerləşibdi. Ona görə suyu belə deyim də tam tuta bilib və tam soyuda biləcəkdi. Amma buz parçaları arasında müəyyən bir məsamələr, müəyyən bir ə e, müəyyən bir yer qalışıqdır deyə onu tam qar kimi soyuda bilməyəcək. Şey. Ona görə e, Samir'in cavabı daha doğru və dolğundur. Samir e, yəni sam elə belə putu, qazlı putukanı Samir qarənsən yerləşdirmək istəyir. Hə. E, həmin su qar daxilində olanda daha tez soyuyaşır. Səbəbində bayaqam dedim ki, niyə? E, çünki elə bir e, arzu buz qav, buz olan bir yerə yerləşdirmək istəyir. Buzların arasında, yəni onlar heç vaxt bir-birinə biçib tura şey bilməz də buzlar. E, buzlar heçsaq bir-birinə biçib tura şey bilməz. Ona görə də onların arasında məsamələr qalır. Aşağıdır. Bu məsamələr də onun e, elə bir həmin boyda qar tərkibinə qoysaq e, bu zaman o qar ondan daha çox, daha tez e, soyudaşağıqdır. Ona görə də doğru cavab Samirən cavabı olacaq. Yəni Samir doğrudur. Doğru cavab vermişdir. Dostlar, bu günkü videomuz da belə oldu. İnşallah videomu bəyəndiniz. Bəyəndiniz sağ şərhlərdən videonu like edib kanalıma abunə olub şərh yazaraq və videonu paylaşaraq mənə dəstək olmağı unutmayın. E, Bir də videonun açıqlama hissəsində verdiyim də kanal linki var. O da gəlib abunə olsanız çox sevinərəm. Ədəb evet, dostlar özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.